Mən ağzını ölməliyəm, gedib oğurluq eləməliyəm və yaxud da üz istəyirəm dönə-dönə. Özümü axıncaya qoyub söz aparıb söz getməliyəm, kimin də torbasını tikməliyəm. Bu nə düşüncəsizlikdir, bu nə təfəkkürdür, mən başa sömürəm. Bir müddət öncə Sərdar Əskərov tərəfindən redaksiyamıza şikayət videosu daxil olmuşdu. Vətəndaş işlə təmin edilmədiyini bildirərək aidiyyatı qurumlara müraciət etmişdi. Video yayımlandıqdan bir müddət sonra isə Mingəçevir Şəhər İcra Hakimiyyətinin İctimai, Siyasi və Humanitar Məsələlər Şöbəsinin baş məsləhətçisi Tofiq Əskərov kanalımıza müraciət edərək məsələ ilə bağlı öz fikirlərini bildirib. Kanal 13 internet televiziyasında 5 yanvar 2022-ci ildə yayımlanmış Mən acından ölməliyəm, ya gedib oğurluq etməliyəm, bu nə təfəkkürdür? Etiraz adlı sujetdə icra hakimiyyətinin başçısından şikayət edən, onun ünvanına həqiqətə uyğun olmayan ittihamlar səsləndirən Mingəçevir şəhəri Nərmanov küçəsi bina 4 mənzil 18 ünvanında qeydiyyatda olan 1974-cü il təvəllüdlü Əskərov Sərdar Məhəmmədoğlu işlə təmin olunması tələbi ilə 2 dəfə icra hakimiyyətinə müraciət edib. Vətəndaşın müraciəti ilə bağlı ona dəfələrlə izah olunub ki, qüvvədə olan qanunvericiliyə əsasən onun təhsili, ixtisası, əvvəlki peşəsi üzrə təcrübəsi, səhhəti nəzərə alınmaqla işlə təmin olunması üçün Dövlət Məşğulluq Agentliyinin 20 saylı ərazi məşğulluq filialına müraciət etməlidir. Lakin vətəndaş Əskərov Sərdar Məhəmmədoğlu 20 saylı ərazi məşğulluq filialında iş axtaran kimi qeydiyyata durmaqdan imtina edib. O, inadla bunların hamısı boş şeydir. İcra başçısı istəsə, məni vəzifəyə qoyar deyə israr etməklə yanaşı, icra hakimiyyətini hədələyərək yaşıllaşdırma və sanitar təmizlik idarəsində briqadir yaxud nəzarətçi vəzifəsinə təyin edilməyəcəyi halda media quruluşlarına şikayət edəcəyini söylüyor. Məlumat üçün bildirir ki, 2000-ci ildə ümumi xəstəlik diaqnozu ilə 2-ci qrup əlildi. 2020-ci ildən isə üzvi mənşəli şəxsiyyət pozğunluğu, paranoyal xasiyyət dəyişikliyi diaqnozu ilə Mingəçevir şəhər ruhi əsəb xəstəlikləri dispanserində qeydiyyatdadır. Bununla belə, Sərdar Əskərovla yenidən telefon əlaqəsi saxlanılsa da, vətəndaş icra hakimiyyətinə gəlməkdən, həmçinin 20 saylı ərazi məşğulluq filialında qeydiyyata durmaqdan imtina etmişdi, deyə Tofiq Əskərov bildirib.